Bugün bir qrup sahibkar prezident administrasiyası qarşısında etiraz aksiyası keçirib. Qeyd edək ki, artıq bu sahibkarların ikinci etiraz aksiyasıdır. Kanal 13-ə danışan sahibkarlar deyiblər ki, Sumqayıt şəhərinin abadlaşdırılması və dənizkənarı parkın salınması üçün müxtəlif təyinatlı materiallar satıblar. Amma bugünə qədər onlara çatacaq məbləğ ödənilməyib. Sumqayıt icra hakimiyyətində olsalar, icra başçısı Zakir Fərəcova müraciət etsə, Sələrdə nəticə yoxdur. May ayından sentyabrın 27-sinə kimi işləmişik. 64 min alacağım var burada, mərmər vermişim. Bütün dəniz qırağını, dəniz kərarı da elə bir zabor qırağını vermişik elə bir ki, mərmərini. İndi elə büyüyün sabah sonra dedir, prezident açılışından sonra gəlsin, ondan 2 gün sonra sizin pullar veriləcək. Odur budur, elə gündə fırlayırlar, büyüyün sabah, böyle də gelir. İcra başından görüşmüşsünüz mü? İcra başından onun mavinlərindən bəli görüşmüşük. Gündə deyir ki, yox, bugün gedin bir həftədən sonra gəlin, ikinci gün gəlin, beşinci gün. Batçı xaricdədir, Fransiyaya gedin, nəmin İtaliyaya gedin. Belə-belə vədlər verir, hər hənə ki, qoltuğuna bir kitab verir, deyir, davayda, çıxın gedin. Boş-boşuna heç nə Allahdır bizi. Sizin nə qədər borcu var? Bizə 64 min, məndə hamısı qayma ilə, qanunla, zaddan elə, onların qoludur, zadda, baba, hamısı dedir, baba, burada. Hansı günlə, tarix nə, baba, burada, baba, hamısı. Hamısı qanundan, faktur nəzadla vermişəm, yana ki, vergin, yana fakturlarla vermişəm. Gündə vəd verirlər. Get sabah gəl, get dürsün gəl, ikinci günü gəl. Siz də durumu anladınız, nə baş verib, gedmişsiniz mi icra başçısına, görüşmüşsünüz, nə olur, nə deyirlər? Keçən dəfə dediyim kimi, bizə yalandan vəd verirlər. İcra başçısı qəbul eləməyib, amma müavinləri qəbul edib. Müavinlər də deyib ki, icra başçısı burada yoxdur, ayın 7-si onu gələcəklər, ondan sonra baxarıq sizin problemlərə. Amma yəni bu, bizi o qani eləmir. Belə qani eləmir ki, hər birimizin arxasında 10-15 nəfər fəhlə var, işçi var. Sexdə işləyənlər var. Aldığımız materialların pulun ödəməliyi, onu tələb edirlər bizdən. Mən aqlay vermişəm, üzlük daş vermişəm. Kariyerə borcum var, 50 min, 60 min borcum var. İşlədiyim fəhlələrin hərəsinə 5 min, 3 min borcum var. 4 aydır banki verə bilərəm. Özümün şəxsən banka borcum var. Evimi qoymuşam. Evimi girov qoymuşam, yəni onları ödəyə bilmirəm. Bank bir yandan tələb eləyir, işçi bir yandan tələb eləyir. Yəni bu verilməli də, ödənməlidir. Mən də olan pullarım oradadır. Hansı parkı təmir elədiyiniz? Sumqayıt şəhərin girişin. Sumqayıt şəhərin girişinə də vermişək, dəniz kənarı bulvara da vermişəm. Yəni, həm girişi təmir elətdirir? Bəli, bəli, bəli. Həm də parkı? Bəli, bəli. Dəniz kənarı parkı? Bax, belənçi lazım. Yəni, alacağımızı ala bilmirik. Qafarov Rasim. Demək, mən də o Sumqayıt parkına, blivarına yaşıllaşma qazon işi vermişəm. Demək, 40 min qazon ora vermişik, 40 min. Demək, 10 pulun yarısını veriblər, 44 min pulu bu satda durur orada. Demək, o qazonlarda yığmışam, kimisə həyətindən sahib, məsəl üçün, götürüb yığmışam burada, məsəl üçün, 100 kvadratla, 1000 kvadratla arasında, məsəl, yığa-yığa gətirib 4000 kvadrat qazon, 40000 kvadrat qazonu oraya döşəmişəm. Onun pulları da yarısına qədər verdilər, sonradan başladılar, vermədilər. Daha doğrusu, bir şey bağlandı, işi saxladım. Şəxsən Fəzail müəllim özü, şəxsən özü gəlib deyib bizə, işi saxlamayın. Prezident, bizim möhtərəm prezidentimizin əmri ilə bu iş olunmalıdır. Biz də bu işi eləməliyik. Siz bu işi qutarın, işin axırında pulunuz veriləcək. Biz də nəsə işi qutardıq. Prezidenti gözlədi ki, gəl prezident açılışından sonra, açılış qutarandan sonra pulunuz gələcək. Bu müşaviridir, mavenidir, bilmirəm. Ancaq adını bilirəm, Fəzail müəllim şəxsin özü. O, həminki söhbətdə mən özüm orada olmuşam. Nəsə, ondan sonra da getdik icra hakimin qabağına. Orada da bizə elə bir ki, pis-pis hərəkətlər, polislər məsələn üstümüzə düşdülər. Orada birini vurdular, uzatdılar yerə. Mən özüm orada şahid olmuşam. Ondan da gəlmişəm, prezident aparatının qabağında. Bəlkə bir 20 dəfə olmuşam. Yəni, sentyabrın sizin pulunuzu vermirlər? Bizim mart ayından başlamışıq, sentyabr ayına 20 neçəsinə qədər paçdı. O həqsab verilmir bizə. Sizin fəhləniz vardır? 35 dənə fəhlə var. Sizin? 35 dənə fəhlə var. İndi qazun yığınla kimdən yığmamışam, 55 nəfərdə adam var. İndi mən bu adamların qabağından necə dura bilərəm? Bizim bu dərdimizi kimə deməliyik? Prezident də bizə baxmasa, indi bizim... Kimə, ondan başqa kimimiz var?
Nə qədərsə borcu var? 44 min pul. Aldadılma variantlar. Əvvəlki, necə 4-5 ayda bizi aldadırlar həmin sözlərdir. Buradan yəni deyirlər ki, Zakir Fərəcov ayın 7-si gələcək, tapışırır burada müavinə, Faiq müəllimə sizi qəbul edəcək. Bu, bəli, bəli. Bunlar da o qədər olub ki, yəni bu düz 4-5 ayda bu sözləri eşitdirikdir. Onda yıxılaq olaydı, millət həzə nə cavab verək bəs biz? Nə deyək millətə? Zakir Fərəcov gələcək. Boş yerlər deməz ki, qapını gəlib kəsir, eləyir, biz heç kimə cavab verə bilmirik. Gündə gəlin, qoltuq verirlər yerin çıxın, büyün sabah, büyün sabah, gündə variantlar gəlirlər. Deyən getdi, göndərdi icraya, getdi, icraya getdi, icrada gələn dedilər ki, ayın 7-si, 8-i gəldiyini görmək. Batçı, bəlkə batçı gələcək, gələn də çıxıb gedəcək. Batçı yerində deyil, yoxsa necə? Yoxdur burada. Batçı yerində var, heç apındır, xaricdə olur. Xaricdə, bir aydan bir xaricdə. Dedi, ayın 7-sindən sonra gələcək və bu məsələ ilə məşğul olacaqlar. Bizim güvən yerimiz ancaq hörmətli prezidentimizdir. Cənab prezident, boş vədlər verdilər, biz dərdimizə də deməyə yerdə tapırıq, düzünə açıqı da. O şəxs deyir ki, sizin işinizə baxılır, baxılacaq, prokuror baxacaq deyir, ali məhkəmə baxacaq, amma boş söhbətlər damız. Valla da, biz bezim üçün, mən 2 ay deyib gəlirəm bura. Bax, bax, bu 35 işçi ilə gəlirəm, bax bura. Bax, bu bir yoldaşlar da, bütün hamının dərdi səri qarışıb bir-birinə. Bizim işimizə baxan yoxdur qardaş, dərdimizə razı yoxdur bizə. Heç bizim yaşamağa da haqqımız yoxdur da burada. Bax, şəxs mən öz adıma deyirəm, bax, mənim şəxsən, babam yaşayıb buradan ayrılacaq. Heç nə. Dərdimizə baxan yoxdur. Biz şəxsən möhtərəm prezidentə xahiş edirik ki, bizim bu işimizə qoy özü baxsın. Bizim səsimiz yer çıxmır ora. Bəlkə də çıxır bilmirəm mən valla. Amma qoy bizim səsimiz yetsin yuxarılara çıxsın. Xahiş edirik. Göndərir Sumqayıta, bəli, getdim Sumqayıta. Sumqayıta gedən gün, bəli. Xoşam, sən xoşam. Ay müəllim, biz dərdimizə, səhəmizə pula gəlmişik. Deyə pulunuzu gedin müqayisədən üçün. Müqayisə içəridə. Kimdən istəyim mən pulumu? Kimdən istəyim mən pulumu? Bezmişəm mən balda. Evə də gedə bilmirəm dayı. Ay bax ailəm uşağım. Vallahi evdən də çıxartmışam. O borc gələr gəlib qapımı kəsdirir.